Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Müzəffər Azərbaycan ordusu tərəfindən işğaldan azad edilən Füzuli rayonunda təhlükəsizlik tədbirləri gücləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, müvafiq əmrə əsasən Füzuli rayon polis şöbəsinin rəisi polis polkovniki Xəqani Məmmədov rayonun komendantı təyin edilib. Rayon polis şöbəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları tərəfindən Füzuli rayonunun giriş çıxışında, o cümlədən rayon daxilində postlar qurulub, təhlükəsizlik tam olaraq nəzarət edilir. Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyevin tapşırığına əsasən, işğaldan azad olunmuş ərazilərdə bərpa və yenidən qurma tədbirləri ilə əlaqədar Şuşa şəhərində qiymətləndirmə və inventarlaşdırma işlərinə başlanılıb. Ox24.com-un xəbərinə görə, Mədəniyyət Nazirliyinin Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin, Azərsu Açıq Səhmdar Cəmiyyətinin, Avtomobil Yolları Dövlət Agentliyinin, Azərşıq Açıq Səhmdar Cəmiyyətinin, Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin, Bakı Abadlıq Xidməti MMC-nin nümayəndələri də daxil olmaqla ilkin olaraq 60 nəfərə qədər heyətdən ibarət və 6 əsas istiqamət üzrə fəaliyyət göstərəcək işçi qrupuna müxtəlif sahələri təmsil edən qurumların mütəxəssisləri cəlb edilərək müvafiq tapşırıqlar verilib. Bu məqsədlə Azərbaycanın mədəni paytaxtı və bütün Qafqazın incisi hesabı olunan Şuşa şəhərində infrastruktur obyektlərinin torpaq sahələrini və digər daşınmaz əmlakın mövcud vəziyyətinin ilkin qiymətləndirilməsi və inventarlaşdırılması istiqamətində işlərin aparılması nəzərdə tutulur. Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev bildirmişdi ki, Şuşa Azərbaycan xalqının əcdadlarımızın yaratdığı böyük abidə, Azərbaycan xalqının tarixinin, mədəniyyətinin, elminin böyük bir hissəsini əks etdirən vahid muzeydir. İşçi qrupunun qarşısında duran əhəmiyyətli vəzifələrdən biri də Şuşa şəhərinin bütövlüyüdə ərazi və şəhər salma vəziyyətinin, xüsusilə tarixi, mədəni və dini abidələrin mövcud vəziyyətinin, o cümlədən binaların dayanıqlığının, arxitektura görünüşünün, yolların və digər infrastrukturun dəyərləndirilməsi və bərpası ilə bağlı geniş təkliflərin hazırlanmasıdır. Azərbaycan Respublikası Prezidentinin tapşırığına əsasən və dövlət başçısının bilavasitə nəzarəti altında qədim tarixi və memarlıq üslubu qorunub saxlanılmaqla Şuşa şəhərinin tarixi və dini abidələrin, muzeylərin planlı şəkildə bərpa olunması istiqamətində məqsəd yönlü tədbirlər görüləcək. Qısa zamanda həyata keçiriləcək yenidən qurma işləri nəticəsində Şuşa dünyanın ən gözəl şəhərləri siyahısında öz layiqli yerini tutacaq. Füzuli Cəbrayil istiqamətində axtarışlar zamanı daha 64 erməni hərbiçinin cəsədi aşkar olunub. Son xəbər az Modern Azərsınaydan xəbər verir ki, bu istiqamətdə axtarışlar davam etdirilir. Ümumilikdə axtarışlarda 892 hərbiçinin cəsədi tapılıb. Axtarışlara itkin düşənlərin yaxınlarının cəlb olunması müzakirə olunur, deyə açıqlamada deyilir. İşğaldan azad olunmuş ərazilərdə yüzlərlə erməni cəsədinin qaldığı xəbər verilir. Sosial şəbəkələrdə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin adından güya 16 dekabr saat 00:00-dan Azərbaycan Respublikasının qərb rayonlarında internetin verilməsinin tam dayandırılması ilə bağlı məlumatlar yayılıb. Məlumat Nazirliyin loqosuna oxşar, ancaq Nazirliyə məxsus olmayan loqo ilə və rayonların siyahısı da daxil olmaqla sosial şəbəkələrdə yerləşdirilir. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi sözü gedən xəbərlə bağlı açıqlama yayıb. Ox24.com xəbər verir ki, bu barədə Qafqaz infoya daxil olan məlumatda bildirilir. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi vətəndaşların diqqətinə çatdırır ki, yayılan bu məlumat həqiqəti əks etdirmir. Qeyd edək ki, 27 sentyabr tarixində Ermənistan Respublikası tərəfindən törədilən geniş miqyaslı təxribatların, kiberinsidentlərin qarşısının alınması məqsədi ilə ölkəmizdə internetin verilməsində qanuna müvafiq olaraq müvəqqəti məhdudiyyət tətbiq edilmişdi. Bu məhdudiyyət işğaldan azad olunmuş və keçmiş cəbhəyana ərazilər istisna olmaqla 12 noyabr 2020-ci il tarixində aradan götürülüb. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ictimaiyyətə hər iki halda bu barədə ki vasitəsilə xəbərdar edib. Vətəndaşlardan xahiş edirik ki, yalnız rəsmi mənbələrdən verilən məlumatlara etimad etsinlər. Sosial media hesablarında bu kimi yayılan
məlumatlarla qarşılaşdıqda onların ekran görüntülərini paylaşaraq kütləvləşdirməsinlər. Həmçinin baş verən kiber istintlərlə bağlı ekran görüntülərini və digər elektron sübutları saxlasınlar və bizə göndərsinlər. Milli Məclisin plenar iclasında İnzibati Xətalar Məcəlləsi dəyişikliyi layihəsi müzakirəyə çıxarılacaq. Oxu24.com xəbər verir ki, dəyişikliklə epidemiya lehinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı cərimələr artırılır. Belə ki, dəyişikliklə epidemiya lehinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə fiziki şəxslər 100 manat məbləğində, vəzifəli şəxslər 300 manat məbləğində, hüquqi şəxslər 600 manat məbləğində cərimə ediləcək. Məcəllənin hazırki variantı isə belədir. Epidemiya əleyhinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə fiziki şəxslər 100 manat məbləğində, vəzifəli şəxslər 200 manat məbləğində, hüquqi şəxslər isə 400 manat məbləğində cərimə edilir. Rusiya Qarabağda yaşayan ermənilərə 54 vaqon humanitar yardım göndərib. Yeni Sabah az xəbər verir ki, erməni mətbuatının yazdığına görə bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyinin mətbuat katibi açıqlama verib. Açıqlamada Rusiyanın 8 şəhərindən ümumilikdə 1200 ton humanitar yardımı toplandığı qeyd olunub. Həmçinin nazirlik 30 hektardan çox ərazini əhatə edən Xankəndi və ətraf yerlərdə 2000-dən çox partlayıcı maddənin aşkarlandığını da bildirib. Məlumata görə Rusiyanın Qarabağdakı ermənilərə göndərdiyi İnşaat materialları hesabına 30 bina və sosial obyektlər bərpa olunub. Altmış nəfər erməni hərbiçisi Hadrutun Çalaqqala kəndi yaxınlığında itkin düşüb. Yeni Sabah az erməni mediasına istinadən xəbər verir ki, bu barədə Qarabağdakı separatçı rejimin ambudsmanı Artak Beqlaryan bildirib. Yeni erməni əsirləri ilə bağlı məlumat almaq üçün müvafiq qurumlarla və hərbiçilərlə əlaqə saxlamışam. Əldə etdiyim ilkin məlumatlara görə Hadrut rayonunun Xısabel kəndi yaxınlığında 60 nəfər hərbiçidən ibarət qrup yoxa çıxıb. Azərbaycanlıların yayılmadığı videoya baxın, deyə Beqlaryan əlavə edib. O qeyd edib ki, bu yol verilməzdir və bu hadisə araşdırılmalı, məsuliyyət daşıyanlar cəzalandırılmalıdır. Beqlaryanın dediklərini separatçı rejimin rəhbəri Araya Qaratunyan da təsdiqləyib. Hazırda Müdafiə Nazirliyi bu məsələnin araşdırılması ilə məşğuldur. Mən şəxsən çalışacağam ki, bu işdə günahı olanlar tapılıb cəzalandırılsınlar, deyə o bildirib. Ermənistanın baş naziri Nikol Paşinyana itki üz verib. Baku və S. Ermənistan kütləvi informasiya vasitələrdə istinadla xəbər verir ki, baş nazirin atası Vova Paşinyan vəfat edib. Vova Paşinyanın uzun müddət xəstəlikdən əziyyət çəkdiyi və bugün 80 yaşında öldüyü qeyd edilib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan S-400 hava hücumundan müdafiə sistemlərinin alınmasına görə ABŞ tərəfindən ölkəsinə qarşı bir tərəfli şəkildə sanksiyaların tətbiqinə münasibət bildirib. Yeni Sabah Azın xəbərinə görə Erdoğan deyib ki, ABŞ-ın sanksiya qərarı Türkiyənin suverenliyinə hücumdur. Onun sözlərinə görə ABŞ-ın məqsədi Türkiyəni özündən asılı vəziyyətə salmaqdır. Bu necə müttəfiqlikdir? Ötən həftə də Avropa İttifaqının Türkiyəyə sanksiya tətbiqi məsələsi vardı. Niyə Türkiyə Rusiyadan S-400 hava hücumundan müdafiə sistemləri alıb. Çünki ABŞ öz əlindəki hava hücumuna müdafiə sistemlərinin satışına icazə vermir. F-35 təyyarələrinin minə yaxın hissəsini Türkiyə istehsal edib, ABŞ-a verir. Senatda çıxan əngəllərlə yanaşı bu sistemləri almaq bizim tələblərimizin heç birini qarşılamayan ABŞ üzərimizə sanksiya silahını çəkdi. Bu bəhanədir. Məqsəd üzüm yemək deyil, bağbanı döyməkdir. Bizi özlərindən asılı vəziyyətə salmaq istəyirlər. Bunu yaydıqları hesabatlarda da biruzə verirlər. Türkiyə prezidenti qeyd edib ki, ölkəsi belə bir halla ilk dəfə
rastlaşmır və indiki çətin vəziyyətdən çıxmaq üçün müdafiə sənayesi sistemini daha da gücləndirəcəklər. Türkiyə 1974-cü ildə də Kipr məsələsində belə bir vəziyyətlə üzləşdi. İndiki müdafiə sənayesi sistemimizin gəldiyi vəziyyətin başlanğıcı o vaxtdan qoyuldu. Türkiyə artıq bu cür sanksiyalarda məğlub olub qalmayacaq. Əlbəttə problemlərimiz olacaq, amma hər problem bizə daha yaxşı çıxış yolu və həll yolları açacaq. Xatırladaq ki, ABŞ Maliyyə Nazirliyi Türkiyənin 4 rəsmi şəxsinə, o cümlədən Türkiyə Müdafiə Sənayesi İdarəsinin rəhbəri İsmail Dəmirə qarşı sanksiya tətbiq edib. ABŞ dövlət katibi Mike Pompeo deyib ki, Türkiyəyə qarşı sanksiya Rusiyadan S-400 hava hücumundan müdafiə sistemləri alındığı üçün tətbiq edilib.